Müştərimizin evindəyik. Kombimiz Nova Max kombisidir. 40'lık kombidir. Deməli, müştərinin şikayəti kombinin altından su damcılamağa başladığını deyir. Və kombinin barı aşağı düşür. Bu kombilərdə 3 bar əmniyyət vəntili başqa cürdür. Yəni su basın statistiki ilə bir yerdədir. Bax, göstərdiyim bu parçalı. Gördüyünüz kimi burada şlanqı var. Buradan su buraxırdı. Su dayanmadan su buraxırdı. Bunun da səbəbi 3 barın, yəni bu datçıqın xarab olmasıdır. Xarab olduqda artıq su buraxmağa başlayır. Normal qaydada işlədikdə isə təzyiq, suyun təzyiqi çox olub, 3 barı keçərsə, onda avtomatik olaraq suyu boşaltmalıdır. Lakin xarab olmuş vəziyyətdə isə adi qaydada da su buraxır. Müştərimiz kombidən bərk səs gəldiyində deyir. Onun da problemi çox güman ki, fan motordan olacaq. Fan motoru yuyub, təmizlənib, boşalan sandıqlarını yeniləmək lazımdır. Gördüyünüz kimi kombinin 3 barını çıxartdıq. Necə? Bu isə kombimizin fan motor yerləşən yeridir. Sirkə toza baxın. Kombimizin fan motorunu çıxardım. Yuyub, təmizləyib, yenidən yerinə qoyacaq. Gördüyünüz kimi kombimizin fan motorunu yerindən asmışıq. Bunun sirki nəfəsinə baxın. İndi bunu təmizləyib, sandıqlərlə bərkidib yerinə taxacaq. Tozunu alaq. Əvvəlcə. Bobin olan hissəli motorunu elektrik gələn yeridir. Burasına su vurub təmizləmək olmur. Çünki yanar. Ona görə də yanı fırça. İndi isə fan motorumuzu su ilə yazıq. Çıxarsın, şalaxın. Tam motoru yuyarkən diqqətli olmaq lazımdır, çünki tam motorun bobini, yəni 220 volta gələn yerə, enerji gələn yerinə su dəyərsə, tam motor xarab olar.
adamın özü çağırır, yumasın. Gördüyünüz kimi fan motoru yuyub qurutduqdan sonra görürsünüz boşalmış sandıqların yerine yenilərini qoyub sıxmışıq ki artıq kombimizin fanında deformasiya olmasın və səs çıxmanın qarşısını alsın. İndi isə şuruqlarını yerinə bağlayacağım. Artıq fan motor qismimiz tamamilə hazırdır. Yerdə qaldı üçbar emniyyət ventilini bağlamaq və sonra kombini işə salmaq. Öz kombimizdə təmizlik işləri görmüşük. Kombi baxımına gəldikdə kombini təmizləmək lazımdır. Deməli, Novamax kombimizin hava tankına da hava vurmaq istədik. Hava vurarkən hava tankının zədəli olduğunu gördük. Yəni, hava tankının içərisində membran olur. Onun bir tərəfinə hava, digər tərəfinə isə su yığılır. Bu suyun girişidir, gördüyünüz kimi. Bu da hava vurulan yeridir. Bunun içindəki membran deşik olduğundan artıq kombimiz suyu saxlanır. Yəni, su ilə hava qarışır bir-birinə. Ona görə də dəyişib, yenisini qoyacaq. Gördüyünüz kimi, kombinin hava tankını dəyişib, yeni hava tankını yerinə qoyacaq. Hava tankı kombinin arxa hissəsində olur. Aşağıdan bağlanır. İndi isə yerinə yerləşdirək. Gördüyünüz kimi kombimizin hava tankını da yerinə bağladıq. İndi isə kombimizin 3 bar və su basınç statikini. Yəni bu detalın rolu kombidə həm su basınç statikini əvəz edir, həm də 3 bar əmniyyət ventilini əvəz edir. İndi isə bunu da yerimizə bağlayaq. Thank you.
Gördüyünüz kimi kombimizin üst barını və təzik batçıqını da bağladıqdan sonra kombimizi yığalım. Kapağın da yerini kombimizi işe tutmazı. Gördüğünüz kimi kombimizin hissələrini, yenilərini dəyişib yerinə qoyduqdan sonra kombimizi işlək vəziyyətə gətirəcəyik. Kombimizi işlək vəziyyətə gətirmək üçün əvvəlcə qazı açırıq. Sonra kombimizə su bulmaq lazımdır. Suyu da ki, kombiyə 1.5 bar. Olmaq lazımdır, gördüyünüz kimi qalxacaq. Kombinizə hava suyu vurduqdan sonra radiatorların, yəni ataqlarının havasını çıxartmaq lazımdır. Ondan sonra kombini işə salmaq lazımdır. Gördüyünüz kimi kombimizin suyunu doldurduqdan sonra kombimizi işə saldıq. Kombimiz qış rejimindədir. Kombidə mod düyməsi ilə qış rejimi, yay rejimini dəyişirsiniz. Dərəcələr isə azalıb çoxaldan bunlardır. Hal-hazırda ən vaxtıdır. Dərəcəmiz 60-a qoyaq kombimizi. Gördüyünüz kimi kombimizi